Mən Baxşov Bəhman Ərzmanoğlu, öz evladım Baxşov Ərzman Bəhmanoğlundan fəxr edirəm ki, o da hal-hazırda Qubadlı rayonunda hərbi xidmətini davam edir. Burada biz hal-hazırda Qarabağdayıq, Qubadlı rayonunda. Yəni ən axıncı sərhəddəyik, bax, o erməni kəndidir. Gəlmişik, inşallah Qarabağ işğaldan azad olmur, biz az vaxta qayıdırıq. Buradan Ağdaşa salamlar. Əl axsusda Şəmsabad kəndinə. Şəmsabadda hamıya salam. Rəvan, ana, hamıza salam. Aydın, hamıza salamlar deyirik buradan. Bu qarşıda Fəritdir. Yəkaşnik, salam göndər Ağdaşa, Şəmsabad kəndinə. Salam olsun Ağdaşa, qardaşlara sağ olsun. Nə deyim valla? Hamıza uğurlar. O, Paşinyan nə tərdimişdi? Torpaqlarımız bir azad alınıbdır. Paşinyan nə eləmişdi? Ha, Paşinyan. Bəs Cəbrailə yol çəkirdin, hə? Bəs Qarabağdan çıxmazdın? Nə oldu bəs, Paşinyan? Qarabağ Azərbaycandır. Hamıza salamlar. Göyçayda salamlar, ha? Qardaşımız Göyçaydandır. Yaxın qardaşdır. Döyüşün ilk günlərindən hərbi xidmətdədir. Özü könlü olaraq gedir. Mən özüm də 1-ci Qarabağ müharibəsi veteraniyam. Və beləsi uşaqlardır. Hamısından fərq edirəm. Tüm şəhid olmuş əsgərlərimizə Allah rəhmət eləsin. Qazilərimizə Allah şəfa versin. Və yerdə qalanlarım da Allah sağ olasın. Sağ olasın, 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 sağ olas